Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu günləri sizə Xırdalan şəhərinin mərkəzində, icra hakimətinin yanında 1 nömrəli məktəbə tam yaxın iki otaqlı mənzil təklif edirəm. Mənzil qazlı və kupsalıdır. Kupça birbaşa alıcının adına yazılacaq al 9.6 60 kvadrat 2 otaqlı mənzil təklif edirəm. Mənzil 4 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsindədir. Bura giriş qapısıdır. Burada belə bir şkaf var. Giriş və mətbəx hamısı isti poldur. 60 kvadrat mənzildir. Qiymət linkdə yazılacaqdır. Bura giriş hissəsidir. Gələndə sağda belə bir Qonaq otağımız var. Belə bir qonaq otağıdır. Mənzil çox səliqəli təmirdir, şəxsi istifadə üçün təmir olunubdur. Hal-hazırda ev sahibi mənzildə yaşayır. Mənzil əşyalı və əşyasız variantda satılır. Əşyalı variantda bütün əşyalar qalır. Əşyasız variantda mətbəx mebeli, kombi və hamam tualetin aksesuarı. Bura mənzilimizin belə bir qonaq otağıdır so fəliqəli təmirdir. Zövqlə təmir olubdur. 60 kvadratdır. Kupça birbaşa alıcının adına yazılır. Tam yaşayışlı binadır. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində. Belə bir giriş hissəsi var. Üstü puldur. Qonaq otağını sizə göstərdim. Girəndə solda belə bir hamam tualet otağıdır. Burada üstü puldur tur aksesuarları qoyulubdur. Mənzil yaşayışlı mənzili bir daha təklif, təklif edirəm. İstilik polu hamam otağı da əşyalı vəziyyətdə göstərim. Əşyasız vəziyyətdə bu gələcək şkaf qalır, mətbəx mebeli qalır, bir də kombi qalır. Qiymət linkdə qoyulacaqdır. Mənzil tam əşyalı vəziyyətdə satıla bilər. Burdan keçirik mətbəx otağına. Belə bir mətbəx də var. Burada istub oldu. Aspirator şaftıya gedir. Əhtiyac olarsa mətbəxdən koridora, çöl koridora pəncərə açmaq mümkündür. Amma kifayət qədər genişdir, səliqəlidir. Mətbəx mebeli də bu qaydada yığılıbdır, qazlı aspiratoru Buradan keçirik mə mənzilimizin yataq otağına. Burdan keçirik yataq otağına. Belə bir yataq otağı var. Gördüyünüz kimi bütün əşyalar sığışır. Yataq dəstli tamamilə sığışır. Görsəl təmirdir, səliqəli, qəşəng. Yataq otağından balkona çıxış da var. Mənzil 4 mərtəbəli binanın 3-cü mərtəbəsindədir hazırlıq və kupçalıdır. Kupça bir başa alıcının adına yazılır. Mənzil kredit yolu ilə də satıla bilər. Ayda 1000 manat ödəməklə 15000 manat əgər qiymət, ümumi qiymətdən 15000 çıxılanda ay-ay 1000 ay manat şirkətə ödəmə şərti ilə. Ümumi qiymətdə son qiymət lixdə yazılacaqdır. Burdan balkona çıxış da var. Bir nömrəli məktəbin tam yanındadır. Bu kombi aparatıdır. Balkondur. Binamızın həyətidir. Bu qazın sayğazıdır. 15.000 manat ev sahibinin borcu var şərtlə o borc ayda 1000 manat ödəmək şərti ilə ümumi məbləğdən çıxıla bilər. Ümumi məbləğ də liftə yazılacaqdır kanalımıza abunə olmağı unutmayın. Yeni çıxan mənzillərdən xəbəriniz olsun. Buguna bu qədər. Sağ olun.